Flora xanım, necə ifadə? Mən oğul heç kimin çörəyinə vəis olmaq istəmirəm. Aha. Yox, bir-bir-bir. Aha. Qızışdırmazlar. Qızım. Allah ruzunuzu yetirsin. Can, çox sağ ol. Bircə iradım var. Buyur. Qızım, yalancı, yalancı. Yox, hərifi. Yalancı, yalancı. Əslində mən belə ifadə etmişəm. Yox. Bir dəqiqə, dinləyə Flora xanım. Bax, siz bu saat qamətinizlə, sonra geyininizlə, şirinliyinizlə kimsə sizi görüb sizə bənzətmək istəyəcək. Mütləq Allah qızı bir çıxır, iki çıxır, üç çıxır və ağıllı qadınsızsa yalancı yox, Azərbaycan yox. Bəli. Yalancı, yalancı. Çını bir az daha üstünə qoyun, yalancı, yalancı. Gözlərinizlə şir gözləri olsun. Bilsin ki, sizə yalan danışmaq olmaz. Keçməyəcək. Çox sağ olun.